Ben de haberim oldu. Böyle bir layihə olduğundan. Ondan evvelki Tinkercard'a başka derslere ben koşulmamışım. Tinkercard'a girip özümden ne kadar geldi. Başa düşmeye çalıştım, düzeltmeye çalıştım ben de. Çok sağ ol Almıştım. Ürfiye. Ben elə bilirəm ki, bəzi şagirdlərimiz oldu ki, müəyyən səbəblərdən əvvəlki təlimlərimizə qoşula bilməyibdir. Ona görə bu sonuncu təlim, ona görə mən yaratdım ki, bu sonuncu təlimdə həmin o qaranlıq qalan məqamlara, Tinkercadda, Floor Planner'də olan qaranlıqları aradan qaldıraq. Ona görə çox xahiş edirəm, indi diqqətlə qulağa asaq. Birinci başlayaq Tinkercadda bir layihə hazırlayaraq da sizin suallarınızı cavablandıracağım. Ve sonra mikrobitte de, floor planerde de bir daha göstereceğim. Olmasa mikrofonlar bağlansın, ben təlimə başlayayım. Deməli uşaqlar, bunun için biz daxil olacağıq. Çox xahiş edirəm. Kimi mikrofonu açıqdırsa, zəhmət olmasa mikrofonunu söndürsün, səs gəlməsin. Deməli uşaqlar, bunun için biz daxil olurduq. Ekran paylaşımı edirəm. Siz de yəqin ki, mənim ekranımı görürüz. Uşaqlar, görmədiyiniz halda bir nəfər müraciət eləsin ki, ekran görsənilmir. Mən onu qayda edəcəyim. Amma qalışanlar görsənəcəkdir. Görsənir. İndi zəhmət olmasa mikrofonlar sönsün. Deməli uşaqlar, nə edirik uşaqlar? Biz daxil olurduq Google Browser vasitəsilə tinkercad.com. Bax, hər kəs mənim yazdığım ünvanı yazır. Tinkercad.com ünvanına daxil olurdu. Və daxil olduğumuz zaman mən artıq elə bilirəm ki, uşaqlarımız, şagirdlərimiz qeydiyyatdan keçməyi bacarırlar. Qeydiyyatdan keçməyi bacarmayanlar üçün bir daha göstərirəm. Əgər keçməyənlərimiz varsa belə, qeydiyyatdan keçməyənlər uşaqlar, bax, məsələn, mən buradan çıxış edib yenidən daxil olub göstərə bilərəm. Çıxış edirəm. Sizə göstərmək üçün kimsə daxil olmayıbdır. Tinkercad.com yazan zaman uşaqlar. Bu zaman belə sizin qarşınıza belə bir pəncərə qeydiyyatını keçməyənlər üçün belə bir pəncərə açılacaq. Və bu zaman sağ yuxarı tüşdə olan indi qoşul əmrinə vurmaqla açılan pəncərədə üçüncü şəxsi hesabını yarat əmrini seçəcəyik. Və şəxsi hesabı yaratdıqdan sonra üç biz deyir elektron posta qeydiyyatdan keçin. Sonra Google ilə daxil olub, Apple ilə daxil olub. Biz ən yaxşı qeydiyyat keçmək üçün Google hesabıdır. Google-un üzərindən vururuq, Google hesabla daxil oluruq. Daxil olduq Google hesabla. O zaman sizin hesab nömrəniz gələcək. Hər telefonda bir hesab nömrəsi olur. Uşaqlar, Google hesabı olur, kompüterdə olsun. Uşaqlar, xahiş etdim, baxın, mikrofonları bağlanılsın. Xahiş edirəm, kimin mikrofonu açıqdırsa mikrofonlar söndürülsün. Ümit, mikrofonun açıqdır. İnşallah bir-bir hər kəsə müraciət etməyim də çox xahiş edirəm. Mikrofonlar bağlı olsun ki, uşaqlar, mən izah verə bilim. Səsiniz açıq olanda bizə də mani olursunuz. Aha, deməli, girişi daxil olan zaman uşaqlar, hesab nömrə, hesabınız gələcəkdir. İndi məndə iki hesab var, sizdə bir hesab olacaqdır. Hesabınızın üzərindən vurasınız, yəni gələn hesab nömrəsi, hesab seçin dedikdə. Və açılan pəncərədə uşaqlar, artıq sizin Tinkercad səhifəniz olacaqdır. Artıq bu da qeydiyyatdan keçdiyiniz bir səhifədir. Sizdə də əgər yuxarıda belə bir pəncərə açılırsa, angliski, azərbaycanski, Azərbaycan üstündən vurun, sözlər azərbaycanca gələcəkdir. Və X vur, bunu bağlayıb, bu heç. Yəni, buradan düşdür aşağı. Aşağıda uşaqlar, telefonla daxil olanlarda, yəni, belə deyək də, bu son dizaynların, bunlar alt-alta yerləşmiş. İndi kompüterdə açıq şəkildə göstərilir. Telefonun bir fərqi bundan ibarət ki, siz uşaqlar, telefonla daxil olanlar biraz çətini çəkirlər. Bu zaman yeni dizayn yarat. İngilizcə olanda new design. Bax, grid. Bax, o həmin əmrin üstündən vurursunuz, yeni dizayn yarat əmrin üstündən vurursunuz. Yeni bir pəncərə açılır. Yeni bir pəncərədə artıq bizim işçibab gördüyünüz uşaqlar, bura bizim iş görəcəyimiz sahədir. Mavi rəngdə olan işçi sahə. İşçi sahəni uşaqlar görürsünüz, mausun sağ düyməsindən sağa sola hərəkət etdirmək olur və yaxud da telefonda əlimizlə də hərəkət etdirə bilərik. Telefonda istifadə edənlər üçün deyirəm. Sonra uşaqlar, burada sağ tərəfdə görsünüz uşaqlar, basic shapes yazılıbdır. Qabanda da ox var. Həmin oxun aşağı vurduqda bütün funksiyalar var. Burada hazır işlər də var uşaqlar, yadınızda saxlayın. Və hazır figurlar da var.
Düzdür, mən şagirdlərimizin bəzilərində gördüm ki, hazır fiqurları üstünü verirlər. Amma mən çox xahiş edirəm ki, hazır fiqurlarda mümkün qədər az istifadə edib, öz əl əməyimizlə, özümüz düzəltmək, daha öz belə deyək də, öz modelimizi yaratmamız daha gözəl olar. Bax, burada basic shape-də text və text and number. Bax, burada uşaqlar hərflər var və ya text var. Əgər text sözünü seçəriksə, text sözünü seçib gətiririksə işçi sahəmizin üzərinə, sağ tərəfində belə bir pəncərə açılır. Bu açılan pəncərədə, yəni biz tekstdə nə iş görə biləriksə edə bilərik. Teksti silib hər hansı bir söz yaza bilərik. Məsələn, silirik, yazırıq. Bax, tekstini silib yazırıq. Qarabağ bizimdir. Yazdıq Qarabağ bizimdir. Bunu səsim səsim gəlmir. Mən axı tekstə basmaq heç nə gəlmədi. Mən də telefonda işləyirəm, heç nə gəlmədi. Teksti əlinlə basılı saxla ekrana gətir də. Bassan heç nə olmayacaq üzərinə. Basılı saxla ekrana gətir. Bu işçi sahənin üzərinə gətir. Aha, sonra deməli, bu sözü istədiyimiz uşaqlar kənarında vurduqda görürsünüz ağ nöqtələr aktiv olur. Onlar vasitəsilə biz yığa bilirik, kiçildə bilirik və ya telefonda işləyənlərdə əlləri, yəni telefonda bilirsiniz ki, əllə icra olunur uşaqlar. Yəni bax üst hissəsindəki o nöqtədə var ki, ağ nöqtədən vurduqda qalınlığını qaldıra bilərik, endirə bilərik, daha belə deyək, ensiz edə bilərik və əgər bu sonra buz bunu ağ nöqtələrindən istifadə edərək uzunluğun, hündürlüyün, yəni istədiyimiz formaya sala bilər. Və mausun sol düyməsini basılı saxlayıb işçi sahəmiz üzərinə gətirə bilərik. Telefonda işləyənlər uşaqlar bunu əllərlə icra edəcəklər, yəni əllə hərəkət etdirə biləcəklər. Qarabağ bizimdir yazdığı uşaqlar işçi sahəmizə. İndi biz istəyirik ki, uşaqlar bir körpü düzəldək, körpü modeli yaradaq və bayrağımızı yaradaq. Ən gəlin birinci bayrağımızı yaradaq uşaqlar. Bayrağımızı yaratmaqdan ötəri baxın uşaqlar, bu Tinkercad-da qarşısındakı üç bucaq ox var ki, bax, həmin o üç bucaq oxu vurduqda uşaqlar, burada gördünüz text və end number-dir. Burada ki, text və həmin, bu Qarabağ bizimdir sözünü uşaqlar bir-bir hərflərlə də yığa bilərsiniz. Yəni, hərfləri tək deyək. O zaman yazdığınız söz müxtəlif rənglərdə ola bilər. Amma text, siz textin içərisində yazsanız, o text sözünü silib yazsanız, o zaman ancaq bir rəngdə olacaq. Hansı rəngdə? Bir rəngdə olacaqdır. Və qarşısındakı həmin o text və end number-sin qarşısındakı oxa toxunub, aşağıda açılan pəncərədə uşaqlar, baxın basic shapes. Burada uşaqlar fiqurlardır. Baxın müxtəlif fiqurlar var. Müxtəlif fiqurlar var. Bizə lazım olacaq bayrağımız üçün box götürdüyü uşaqlar, yəni kubumuzu götürdüyü, basılı saxlayıb gətirdiyi ekranımıza. Və bunu ensizləşdirdik. Bax uşaqlar, artıq ensiz formaya salırıq. Salırıq ensiz formaya və kiçildirik. Aha. Kiçirdir. Yəni qalınlığın uşaqlar etmək artıq sizin işiniz. Yəni nə dərəcədə qalınlıq edəsiz. Sonra uşaqlar bir fiqurdan eyni bir fiqurdan dublikatın yaradır. Uşaqlar dublikatı yaratmaq üçün bax seçdiyimiz vəziyyəti görürsünüz kənarları ağ aktivdir. Elə deyilmi? Seçmiş vəziyyət. Və gəlirəm uşaqlar sol tərəfdə yuxarıya baxsanız uşaqlar. Bir var copy, onun yanında var paste, onun yanında var dublikat. Və dublikat əmrinin üstündən vurduqda uşaqlar. Vurdum. Üzərindən basılı saxlayıb çıxarsaq uşaqlar, ikinci bir dənəsi də yaranmış olacaqdır. Bir dənəsini də yaradacağım. Yenə üzərində vuracağım uşaqlar. Gedib dublikat əmrindən vurduqda bir dənəsini. Üç dənəsini yaratdım artıq. Üç dənəsini yaradandan sonra bunları bir-birinin üzərinə də yerləşdirə bilərik. Və ölçülərini eyni ölçüyə gətirib bir-birinin üzərinə yerləşdirə bilərik və ölçülərindən düzəldə bilərik. Mən bəs fiqurları necə üst-üstə qoyurlar? Fiqurları 2 cür üst-üstə qoyma var. Bir də onu qayıdım baş hissəsinə, onu göstərə bilərəm. İki lövbə, məsələn, bu fiquru yaratdım. Üzərinə istəyirəm ki, digər fiquru. Mən bir də göstərim bunu. Kubu gətirdim. Ensiz formaya salın. Bir dəqiqə göstərəcəm üst-üstə necə qoymaq lazımdır. Dublikatını yaratdınız uşaqlar. Ən yaxşı uşaqlar, bir dəqiqə, bax, bir dənə təkrar göstərirəm. Dublikatı yaradan zaman, eyni bir fiqurdan yaradasınız, üst-üstə yerləşdirsiniz. Dublikatını yaradan zaman, baxın, üstünə vurdunuz, gətdiniz burada üçüncü pəncərədə dublikatı yaratırsınız. Üzərindən basılı saxlayın uşaqlar, yuxarıya doğru çəkin.
Üzərindən basılı, bax o üzərində belə deyək, yuxarıya doğru konus işarəsi var ya, qara rəngli konusu. Konusdan basılı saxlayın, azca yuxarıya çəkin. Və yenidən bir də dublikatı yaradın. O zaman kənara çıxmayasınız. Elə bir-birinin üzərində yaranmış olacaq. Yəni aydın oldu fikrim uşaqlar. Bir dənə fiquru qoydunuz. Eyni fiquru üzərinə vurun. Ağ nöqtələr aktiv olduqda, ağ nöqtələr ki kənarda aktiv olur. Gedin 3-cü əmri seçin, dublikat əmri var. Sol tərəfdən yuxarıda dublikat əmri seçin, amma kənarda çəkməyin. Elə başındakı baş hissəsindəki konusdan yuxarıya doğru çəkin. O zaman eyni fiqurdan düz üzərində gedəcək. Yəni kənara çıxmaq olmayacaq. Yaxşı mı? Yəni o zaman amma elə onu deyirdim də oğlum. Bax bir dənə kubu gətirdim. Bax bir dənə kubu gətirdim elə. Lap elə kubdan yaradım. Bayraq göstərməyim. Eləcə kubdan göstərəm ki, məsələn kubdan üst-üstə necə yığmaq olar elə. Məsələn kubu gətirdim. Bax kənarlarını görürsünüz, ağ nöqtələr aktivdir. Ağ nöqtələr aktiv olanda gedirəm o dublikat əmri var ki, 1-ci, 2-ci, 3-cü əmr. Duplikat and repeat. Control D deyə bilərik. Telefon kompüterdə deyəndə kontrol. Necə? Ekranımız donub. Açıldı mənim. Açıldı, hə. Deməli, sol tərəfdə üçüncü əmri seçirik uşaqlar. Dublikat əmrini seçirik. Bax, bunu vurandan sonra, kənarları ağ aktiv olandan sonra dublikatın üstündə bir dəfə toxunuruq. Toxunduq. Konus var, baş hissəsində konus var, qara rəngdə konus. Həmin o konusdan başını saxlayıb çəkəndə eyni üstündə yaranacaq. Bax, çəkib saxlayıram. Bir də istəyirəm, yenə də yaradım. Bir də ağ nöqtələr aktiv şəkildə gedib bir dənə dublikatını yaradıram. Yaratdım, gördünüz uşaqlar, üçüncü də onun üstündə yarandı. Gördünüz? Yəni, ancaq konusda, baş hissəsindəki konusdan tutub yaradıram. Başqa heç nədə. Yaxşı? O zaman eyni fiqurun üst-üstə yaracaq. Amma siz bir-bir tək-tək gətirəndə, o zaman elə də etmək olar. Amma o zaman biraz əziyyət çəkəsiniz uşaqlar. Tək-tək gətirib üzərində yerləşdirməkdən ötəri uşaqlar. Məsələn, bu fiquru gətirdim. Məsələn, kubu gətirdim ekrana. Üzərində istəyirəm silindir yerləşdirəm. Onu düz şəkildə onun üstünə yerləşdirmək istəyirəmsə, qoy onu da bir dənə yadınıza salmış olar. Kubu gətirdim. Sonra gedirəm kənarda sağ tərəfdə Work Plane Tool. Baxın, W aşağısının üzərinə vurun, W da yazılır. Bax, bu kənarda sağ yuxarı tərəfdə Work Plane var. Köməkçi sahədir, köməkçi lövhə deyirik. Həmin onu vururam. Gətirirəm mən kubumun harasında yerləşmək istəyirəm. Sətində, üzərində, üstündə. Bax, mən sənin üstündə yerləşmək istəyirəm. Gətirirəm həmin o köməkçi lövhəni düz kubumun üstünə yerləşdirirəm. Yerləşdirdim. Sonra gedirəm, məsələn, bir dənə silindir gətirirəm. Silindri götürürəm, gətirirəm, düz onun səthində üzərinə yerləşdirirəm. Və istəyirəm artıq köməkçi lövhəni ləğv edeyim. Köməkçi lövhəni ləğv etmək istəyirəmsə, istəyirəm ki, köməkçi lövhə artıq olmasın. O zaman gedirəm üzərinə, bir dəfə work plane üzərinə toxunuram, gələrəm bir boş sahədə vururam, ağ bir sahədə vururam. Artıq itdi mənim o köməkçi lövhə. Və indi fiquruma baxıram, görüm səthinə yerləşibmi? Baxın uşaqlar, səthinə tam yerləşibdir. Aydın oldu. Yəni, səthdə yerləşməyin iki yolu var. Fiquru gətirdim, gedirəm kənardan work plane gətirirəm. Üstünə yerləşmək istəyirəmsə üstünə, kənarına baş hissəsinə baş hissəsinə, hara yerləşmək istəyirəmsə köməkçi lövhəni həmin səthdə yerləşdirirəm. Sonra növbəti fiqurumu gətirib onun üzərinə yerləşdirirəm. O zaman tam səthinə oturacaq, tam səthinə yerləşəcək. Və ya dediyim kimi, əgər eyni fiqurun dublikatını yaradıb üst-üstə yerləşmək istəyirəmsə mən, o zaman eyni fiqurdan dublikat yaradıb üst-üstə yerləşmək istəyirəmsə, o zaman bir fiqurun vurdum, yaratdım, məsələn, bayraq yaratmaq istəyirəm, mənə bayrağı məsələn kubdan yarada bilərəm, kubu bayraq formasına, düz bıçaqlı formasına salıram. Sonra gedirəm, dublikatını yaradıram. Dublikatı yaradıram, baş hissədəki qara rəngli konusdan yuxarıya doğru çəkirəm. Yuxarıya doğru çəkirəm, müəyyən bir məsafədə saxlayıram. Eyni ondan sonra yenə bir dənə, üç dənəsini ondan yaradıram. Sonra istəyirəm ki, bayrağımın rənglərinə boyayım. O zaman nə edirəm uşaqlar? Ay, bir dəqiqə. Sonra gəlirəm, uşaqlar. Müəllim, rəngləri dəyişir. Uşaq, bir dəqiqə, mən baxış eləyə bilmərəm. Çox xahiş edirəm, baxış eləyə bilmərəm. Bir dəqiqə, mən işçi saniyəm. Bəli. Müəllimə, o yuxarıda var ya, çalışma düzəni, cetvəz və s. Müəllimə, onlar nə işə yarayır? Hansı sözü deyirsən? Müəllimə, orada var ya, birinci. Müəllimə, yazılmaq. Çalışma düzəni cetvəl. Qızım, hardadır o? Yuxarıda, harda elə bir söz görmürəm mən hal-hazır belə bir şey. Müəllimə, orada bilirsiniz hardadır müəllimə. Siz orada biraz yuxarı gedəndə də kublar və s. kiminin yuxarında söz var. Onun yuxarındakini deyirəm. Burada? Bəli, müəllimə, onları deyirəm.
göstereceğim onlarda. Onlar da hazırladığım figür bloklarla görünüşüdü. Sonra legolarla görünüşüdü. Onu da axırda sonunda göstereceğim. Rəngi dəyişirik. Məsələn, bayrağımızdakı rəngləri dəyişirik. Məsələn, mavi rəngdə eləyirik. Üstü mavi rəngdə eləyirik. Sonra keçirik. Bir saniye, bir dəqiqə mən çıxış etdim. Bir saniye. Bayraqlarımızın rəngində dəyişiklik etdim. Birinci növbədə uşaqlar, bunları qruplaşdıra bilərik. Bir dəqiqə qruplaşdıraq. Rənglər bir dəqiqə uşaqlar, rənglər dəyişib. Bax, üstünə vururam, üzərinə gəlirəm, mavi rəngi seçirəm. Bayrağımızdakı mavi rəngi seçirəm. Sonra keçirəm aşağı. Necə? Açıldı müəllimə, ekranınız donurdu bir yaxın. Aha. Yuxarı üstdə mavi rəngdə etdim uşaqlar, bayrağımın aşağı hissəsini yaşıl rəngdə etmək istəyirəmsə, həmin üzərinə vururam. Gəlirəm rənglər hissəsindən, solid hissədən, rənglər hissəsindən yaşılı seçirəm. Bayrağımıza uyğun yaşıl nisbətən bu. Aha, yaşlı seçdim və ortadakını qırmızı rəngdə saxladım. Və çox xahiş edirəm də mikrofonları açmayaq. Mən izahımı verim, sonra sizin suallarınızı dinləyirəm. Ekranınız donur mənim. Hal-hazırda donub ekranım. Mənim, siz göstərirdiniz mənim, siz göstərirdiniz. Mən unutdum. Siz demək açdınız. Siz deyirsiniz mənim, o sonra açılır mənim. Olur, olur, yaxşı. Olur, olur. Sözü ki, internetlə bağlı olan bir şeydir uşaqlar. Mənim dediyim sizə bir dəqiqə, bir saniyə, nə bilim, bir beş, yarım saniyə, bir dəqiqə sonra gəlib çata bilər. Bu normaldır. Deməli uşaqlar, neyiniyirik? Duplikatını yaratdıq, üst-üstə yerləşdirdik. Ondan sonra hansının rəngini dəyişmək istəyiriksə, qruplaşdırmadan öncə həmin onun üzərinə bir dəfə toxunuruq. Rənglər hissəsinə, baxın uşaqlar, toxundum üzərinə, bir dəfə toxundum. Seçilmiş vəziyyətdə də. Gəlirəm burada rənglər hissəsindən, solid hissənin üzərinə vuranda aşağıda rənglər xanası açılır. Hansı rəngin üstünə vursanız, o rəngə boyanmış olacaqdır. Sonra kənarda bir dəfə ağ düyməni vururam da, masum düyməsini kənarda vururam, toxunduram. Sonra gəlirəm aşağıdakı rəngin dəyişdir. Və sonra uşaqlar, uşaqlarımızın çoxun işlərində gördüm ki, qruplaşdırmıqlar. Bayrağın rəngləri hərəkət edir, olmaz. Bunun üçün yeni idi uşaqlar, seçirik bayrağımızı. Və qruplaşdırır. Qruplaşdırmaqdan ötəri uşaqlar, sağ tərəfdə yuxarıda qrup işarəsi var. Mən hal-hazırda göstərirəm. Qrup. Həm Ctrl C-ni, G düyməsinə də etmək olar, amma yəni belə qrupun üzərinə toxundum və bayrağım artıq qruplaşacaq. Bu zaman hamısı eyni rəngə boyanacaq. Bəli, qruplaşacaq. Qruplaşdı. Bayrağımız, artıq indi bayrağımız, görsün ki, qruplaşdan sonra hamısı eyni rəngə boyanır. Narahat olmuruq. Sonra biz ona bir dəfə toxunuruq. Gəlirik, yenə solid hissənin üzərinə vururuq. Gəlirik, aşağıda multicolor var. Multicolor. Onun qarşısındakı pəncərəni aktiv edirik. Və o zaman bayrağımız öz əvvəlki rənglərinə qayıdır. Deməli, nə edirik uşaqlar? Artıq qruplaşdırdıq. Qruplaşdıran zaman sənin bayrağın birlikdə hərəkət edəcək. Baxın, uşaqlar tərpənməyəcək, ayrılmayacaq bir-birindən. Mütləq işi görüb qutarandan sonra, uşaqlar hansı işi gördünüzsə, işi görüb qutarandan sonra mütləq qruplaşdırın. Və qruplaşdırdıqdan sonra hamısı eyni rəngə boyandıqda üzərinə toxunun, gəlirsiniz rənglər hissəsinə. Rənglər hissədə aşağıda multicolorun qarşıdakı düyməni aktiv edən zaman bayrağınız əvvəlki öz rənglərinə olacaq. İndi gəlirəm, mənə lazımdır ay ulduzu bayrağımızın səthinə gətirmək. Bayrağımızın səthinə ay ulduz gətirmək istəyirik. Yeni idi uşaqlar bayrağımızın səthinə ay ulduz gətirmək üçün. Ay gətirməkdən ötəri ən yaxşı uşaqlar. Burada ən yaxşı round round var. Baxışı düzdür kəsirəm ki, Nəmər mənə. Amma siz qruplaşdıranda sözü də Qarabağ bizimdir. Hə, bildim. Hə, bildim. Ev olmaz. Yəni, Qarabağ Azərbaycandır, onu sonra çıxardaram. Qruptan çıxardıb götürərəm, ev olmaz. Bildim, görürəm. Qarabağ Azərbaycan da bayraqla bərabər hərəkət edir. Çünki qruplaşdıran zaman istəyirsiniz, ən qruptan çıxardım, elə göstərim uşaqlar. Qrupun, əgər qruptan çıxartmaq istəyirəmsə, burada qrupun yanında ən qrup var. Yəni, hansısa bir səhvliyimiz varsa, ən qrupa vurub, qruptan çıxardaram, mən bayrağımı həmin o seçmək üçün bu zaman bu zaman uşaqlar seçimi elə edərəm ki Qarabağ Azərbaycandır sözü Qarabağ Azərbaycandır sözünü kənara çəkərəm və yaxud da ki silərəm sonra yazaram Qarabağ Azərbaycandır sözünü silib sonra yazaram bayrağımızın hələ ki işimizi görək indi qruplaşdırıram əgər hər hansı bir səhvliyiniz varsa seçib sonra qruplaşdırırıq. Necə? Ben bunu silmək istəyirəm. Necə silirik? Nəyi silmək istəyirsiniz? Nəyisə bir şey silmək istəyirsiniz uşaqlar. Məsələn, tutaq ki, deyirəm.
İki cür silmələr var. Məsələn, tutaq ki, bir dənə bu fiquru gətirmişəm bura. İndi istəmirəm, silmək istəyirəm. Silmək istəyirəmsə, bir dəfə üstünə vururam, seçirəm. Kompüterdə işləyənlər backspace düyməsi var. Onunla silə bilərsiniz toxunduqda, amma seçiləndən sonra. Və yaxud da ki, telefonda yəni başqa silmək yolu da var. Məsələn, gətirmişəm bu fiquru, silmək istəyirəmsə, yuxarıda zibil qabı var. Dublikatın yanında zibil qabı var. Ona toxunmaqla silmək olur. Hər hansı bir səhvliyiniz oldu, geri qayıdın. Mən telefondayım. Telefonda bayraq düzəltmək istəyəndə, yəni məsələn məndə qırmızı rəngdədir kulb. Onu mən məsələn mavi yaşıl eləmək istəyirəm də, yəni mavinin yaşılı. Onu necə eləyim? Telefonda alınmır sizin dediyiniz kimi. Dublikat yoxdur. Getdim amma məndə internet getdim. Mən eşitdim sizin nə dediyinizi müəllimə. Telefonda rəng dəyişmə olmur desən, o zaman gərək o zaman belə eləyəsiz də telefonda necə eləyəsən? Telefonda deyim necə eləyəsən. Məsələn, qırmızı kubu götürdüyün uşaqlar, biraz telefonda işləyəndə biraz nisbətən əziyyətli olur. Qırmızı kubu götürdüyün, onu düzbucaqlı formasına saldığın, elə deyilmi? Sonra bir dənə də belə deyək, bundan bir dənəsini də yarat, onun rəngin get dəyiş elə yaşıl rəngdə. Üçdən sonra sət üst-üstə bayaq göstərdiyim WordPlay-dən istifadə edib, baxın uşaqlar, göstərək bir dənə də onu göstərim yaxşı. WordPlay-ni götürdüm, gətirirəm həmin bunun sət bir saniyə bunu bağlayım. Bir dəqiqə də elə də eləyim, amma elə belə, yəni çox da bayraq formasına salmıram. Bax bunu götürdüm uşaqlar, seçdim. Sonra gedirəm WordPlay-imi götürürəm. WordPlay-i götürürəm, gətirirəm. Bax düz bayrağın baş hissəsinə yerləşdirəcəm ki, mən bura yerləşməsəm. Qoydum, yerləşdirdim. Sonra gedirəm bir dənə də fiqur gətirirəm. Bax kubumdan bir dənə də gətirirəm. Gətirdim kubumdan düz səthə yerləşdirirəm uşaqlar. Amma ölçüsünü dəyişirəm. Yenə dəyişirəm ölçüsünü, bunun formasına salıram, ölçüsünə baxıram da ki, yəni eyni bunun ölçüsündə olsun. Bir saniyə. Yəni bu formada işləyəsiniz. Üsət hər dəfə gedib gətirəsiniz işçi köməkçi lövhəni. Hər dəfə köməkçi lövhəni gətirməklə bayrağınızın səthinə düz yer. Amma narahat olmayın. Köməkçi lövhə sizə kömək edəcək ki, düz səthinə yerləşdirəsiniz. Ölçün salasız uşaqlar. Ölçün düzəldəsiz. İndi mən belə tez-tez göstərirəm. Yəni sonra bir dənəsini də gətirdiniz tutaq ki də bir də ikincini gətirmək istəyirsiniz uşaqlar. Gedin bir dəfə WordPlay-nə vurun. Gəlin ağ sahədə toxunun, itsin. Yenidən gedin gətirin. Yenidən gedin köməkçi lövhəni gətirin. Köməkçi lövhəni gətirdin. Yenə yerləşdirəsən baş hissəsinə baxın. Uşaqlar baş bax belə görəndə bu səthinə yerləşdirmək üçündür. Amma baxın baş hissəsində olması üçün düz baş hissəsinin üzərinə vurmaq. Aha, bu baş hissəsinə. Sonra gedirsən yenə bir dənə kubunu gətirirsən, yenə həmin səthə yerləşdirirsən, ölçüsündə düzəliş edirsən. Etdin. Mən biraz digər işlərdə göstərmək istəyirəm dənə. Sadəcə bax bu formada etdiniz. İndi sözsüz ki, düzəliş edəsiniz enində, qalınlığında, bu qalındır, o birlər ensizdir. Belə düzəliş edəsiniz. Ay. Bir saniyə. Enində düzəliş etdiniz. Bir dəqiqə baxaq indi. Sözsüz uzunluğunda dəyişiklik olacaqdır. Yəni uşaqlar, yenə deyirəm, bu işlərdə işləyəndə səbirli olmaq lazımdır. Yəni müəyyən bir müddət telefonda işləyənlər müəyyən bir müddət əlləri baxın uşaqlar, ölçüsün. Ay, bir dəqiqə. Nəyə bəs ayıldızı da tapırlar mənimə. Gətirirdim. Uşaqlar, ayıldızı göstərirdim. Yoldaşınız sual verdi, bura qayıtmalı oldum. Ona görə ayıldızı da göstərəcəm, narahat olmayın. Aha. Sət sətə üst üstə yerləşdirməyin ən yaxşı yolu, yenə deyirəm, telefonda işləyənlər üçün deyirəm, kompüterdə işləyənlər dublikatını çıxardacaq, üst üstə çəkəcəklər, konusundan çəkib üst üstə yerləşdirəcəklər, rənglərini dəyişəcəklər ancaq. Seçili vurub rəngini dəyişəcək. Amma telefonda işləyənlər deyirəm, deyirəm, biraz əziyyət olur. Hər dəfə kubu gətirsinlər, düzəliş versinlər, düzbucaqlı formaya salsınlar birincini. Getsinlər WordPlay-ini götürsünlər, gətsinlər baş hissəsinə yerləşdirsinlər, digər kublarını gətirib, onun səthinə yerləşdirib, onun ölçüyə salsınlar. Sonra bir daha, getsinlər WordPlay-ini vursunlar, ağ sahədə toxunsunlar ki, WordPlay itsin, buna da toxunsunlar, sonra ağ sahəyə toxunsunlar. Bir saniyə. Bir saniyə, mən mausumun düyməsini seçdim. Bir dəqiqə. Aha. Ağ sahəyə toxundunuz, WordPlay-iniz itdi, itəndən sonra növbəti bir dəfə də gedirsiniz, WordPlay-ini gətirirsiniz, baş hissəsinə yerləşdirib növbəti fiqurunuzu gətirirsiniz. Eyni ölçüyə saldınız, sonra uşaqlar hansının rəngini dəyişmək istəyirsinizsə vurursunuz üzərinə, gedirsiniz rənglər hissəsindən rəngi dəyişirsiniz, tutaqı mavi rəngi etdiniz, sonra keçirsiniz aşağıda yaşılın, qırmızının üzərinə vurursunuz, onun rəngini dəyişirsiniz, yaşıl edirsiniz. Sonra birlikdə qruplaşdırırsınız. Sonra bir seçirsiniz birlikdə. Seçib qrup işarəsi üstünə vurub qruplaşdırırsınız.
Yəni bu qədər inşallah. Bunu indi axırıncı yaratdığımı siləcəm. Mən çünki birinci bayrağın üzərində iş görürəm. Yəqin ki aydın oldu telefonda eləyənlər üçün. Aydın olmasa buyursunlar. Müəllimə hər şey aydındır. Nəyi? Ay ulduzu. Hə, indi elə ay ulduzu göstərirəm oğlum. Ay ulduzu göstərirəm. Deməli indi bayrağımız hazır. Uşaqlarımızın əksəriyyətində elədmədiyi işlər bayrağın üzərinə ay ulduz gördüm, çətinlik çəkirdi. Gəlirik uşaqlar. Birinci növbədə nə edəcəyik uşaqlar? Köməkçi lövhəni götürəsiniz, gətirəsiniz bayrağınızın səthinə. Çünki istəyirik ki, ayımız, ulduzumuz bayrağımızın səthinə təmiz yerləşsin. Bax, gətirirəm uşaqlar. Gördünüz, köməkçi lövhəni tam gətirirəm, yerləşdirirəm qırmızı sahəyə. Yerləşdirdim. İndi gəlirəm uşaqlar. Ay götürməyin ən yaxşı yolu round roughdur. Bax, ondan ayı düzəltmək daha rahatdır. Onu gətirirəm, seçirəm, gətirirəm düz bayrağımın səthinə. Gətirdim. Uşaqlar, bucağını dəyişəcəm. Bucağını dəyişəcəm. Bunun üçün bucağı dəyişəcəm. Bucağı dəyişməyəndə uşaqlar. Bucağı dəyişəcəyik. Bucağı da uşaqlar, üzərinə toxunanda kənarında bucaqlar görürsüz yaranır. Həmin o bucağı fırlamaqla, hətta mən demişdim ki, uşaqlar klaviaturanı da etmək olur, dərəcəni 90 dərəcə, bax uşaqlar, 90 dərəcə yazıb, həmin o bucaq yaranır isə 90 dərəcə yaranı eləyib, ay formasına salıram, artıq düz bucaq. İndi içərisində uşaqlar, istəyirəm ki, içərisində, uşaqlar, içərisində, mən istəyirəm ki, orada round round biraz qalın hissədir. Onu mən istəyirəm ki, ay formasına kəsmək istəyirəmsə, həmin onu düz bucaq formasında, artıq ay formasında, düzgün formada yerləşəndən sonra üzərinə seçilmiş bir vəziyyətə gedib dublikatını yaradıram. Yaratdığım uşaqlar. Yaradandan sonra yavaşca uşaqlar, onu kompüter işləyənlər deyirəm, klaviatura da sağa sola oxlar var ha. Ox vasitəsini də kənara çəkə bilərlər. Nə eləməyə olar müəllim ayı? Nə hərfinə? C. C hərfinə olur, biraz nisbətən qalın əmələ gəlir, amma round round-la əsl belə deyək də bayraq formasına salmaq olur uşaqlar. Bayraq ay formasına salmaq olur. Ayı gətirdim uşaqlar, üzərinə toxundum, dublikatını yaratdım, üzərinə vurdum, dublikatını yaratdım. Birazcı uşaqlar kənar hissəsindəki qara nöqtədən kənara çəkməklə biraz içərisindən çıxardıram o dublikatını və yaxud da klaviaturamızdakı sağa doğru oxla azca çıxartmış oluram. Hal-hazırda mən etdiyim kimi. Sonra çıxartdığım hissəni uşaqlar gəlirəm boş figur formasına saldıram. Baxın, burada mavi rəng şeyb düyməsi var. Baxın, burada uşaqlar. Hol edirəm. Hol edirəm. Hol etdiyim uşaqlar. Sonra gəlirəm work play-nə bir dəfə toxunuram. Gəlirəm boş sahəyə toxunuram. Və bir dəqiqa. Biraz ölçülərini kiçildirəm uşaqlar. Biraz ölçüləri kiçildək. Ki bayrağımızın tam ölçüləri kiçildim. Holla birlikdə uşaqlar qruplaşdıracağım. İndi uşaqlar qruplaşdıracağım. Həmin o bayraq və hol ilə birlikdə qruplaşdıracağım. Bir dəqiqə. Bir saniyə uşaqlar. Əvvəlki formaya qayıdım. Aha. Birlikdə qruplaşdırıram. Niye burada bir tane çıkıyor? Orada böyle bayraklar var hemen. Orada ay ulduz var hemen. Orada hazır ay ulduz var. Bayraklar olan hissede? Ama yok hemen. Aha, harada bez. Bu A tutar hemen, F tutar hemen bölmesine hemen. Hala ikinci hemen. O da bayrak okşuyor. O hazırsa demek zaman bölmeye lazımdır. Bakarım bir dakika sen dediğin hisseye. Bir dəqiqə sən dediyin şeyə baxarammış olar. Bir dəqiqə kənarda eləyim uşaqlar, üzərinə yerləşdirim, daha yaxşı olsun. Bir dəqiqə kənarda eləyim. Aha. İndi uşaqlar, mən kənarda etdim ki, kənarda etib, sonra işçi lövhəni təzdən gətirirəm uşaqlar, səhətə yerləşdirirəm və həmin ayımı gətirirəm, bayrağımın səhətinə yerləşdirirəm. Sözsüz ki, uşaqlar, ölçü böyükdür, ölçünü kiçildəcəm. Ölçüdə kiçiltməkdən ötürü uşaqlar, kənardakı nöqtələrə toxunmaqla kiçiltmək olur, kiçildə bilərəm. Qalınlığından ensiz etməkdən ötürü uşaqlar mərkəzindəki oxda düymə vasitəsilə, ağ düymə vasitəsilə içəriyə doğru etmək olar.
səhvə yerləşdirirəm. Deyəkdə baxaq, mərkəzə biraz gətirək nisbətən uşaqlar. Mərkəzə gətirməkdən ötəri oxlar vasitəsilə telefonla işləyən uşaqlar əlləri ilə sürüşdürüb, yəni mərkəz hissəyə gətirə bilirlər. Biraz kiçikdir, ay çox kiçik idi, biraz ölçüsünü. Mənim ulduzum əmə, bəs səhvsim əmə, orada tapıram əmə. Orada ulduzum əmə, sən 8 güşəliyirəm, o 8 güşəli. Hə, indi onu göstərəcəm yoldaşlarınıza. Çünki əksər ulduzlarımız 5 güşəlidir, o da olmaz uşaqlar. Bəzi uşaqlarımız 5 güşəli yaratmışdı, amma bizim ulduzumuz 5 güşəlidir. Bizim ulduzumuz... Mən də 8 güşəli düzəltmişim. Aha, bəzi uşaqlar da gördüm. Yox. İndi uşaqlar, bunu silirəm, gəlirəm bura. Dəfə toxunam, artıq bayrağımızın səhvində ay var, amma ayımız nə olmalıdır uşaqlar, ağ rəngdə toxunuram, gəlirəm burada rəng hissəsinə bax, toxunuram uşaqlar, seçilir, seçilmiş vəziyyətdə ağ nöqtələr aktiv olanda gəlirəm rəng hissəsinə toxunuram, gəlirəm burada ağ rəngi seçirəm, baxın uşaqlar, ağ rəngi seçdim, artıq ayımız oldu ağ rəng. Siz o rəngini necə elədiniz ki, mənimə? Bir də göstərim uşaqlar, bax, kənarda göstərirəm, bax, rent row var, hey, bax, rent row-u seçdim, elə, gətirə belə kənarda göstərirəm, ha, uşaqlar, kənarda göstərirəm, yəni işçi lövhənin kənarında göstərəcəm. Məndə sizin ekranınız donur, yaxşı görə bilmirəm. Nuranə, sən da qızım, mən neyim indi, mən təkcə, mən burdan nətər edeyim sənin ekranı donmasın. Məlimə donmayıb. Ola bilər də uşaqlar, internet problemindən ola bilər. Deməli uşaqlar, bax, göstərirəm də, ay gətirdim uşaqlar ekranı, heç bayrağa toxundumamışam. Gətirdim uşaqlar, birinci bucağını dəyişəm. Bucağı dəyişməkdən ötəri uşaqlar, baxın kənarlarında oxu görürsünüz, bax kənarda oxu. Həmin o oxu vasitəsi ilə ayımı düz basılı saxlayıb gətirib 90-ın üzərində olanda artıq uşaqlar olacaq düz bucaq formasında. Baxın görürsünüz. Aha. Ay oldu düz bucaq var. İstəyirəm ki, ayım uşaqlar, tam işçi lövhəmiz, görsün uşaqlar, ayın yarısı biraz tünt mavidir. Bu bilsiniz nə deməkdir? Ayımız işçi sahədən aşağıdadır deməkdir. Mən onu tam səhətə gətmək istəyirəmsə, kompüterdə işləyənlər üstünə bir dəfə toxunub, D düyməsini vuranda, klaviyaturada olun, D düyməsini vuranda ay tam səhətə çıxmış olur. Amma telefonda olanlar uşaqlar, baş hissəsində konus var və bu konus vasitəsi ilə qaldıra bilirlər. Endirə bilirlər düz səhətdə. Səhətdən aşağı düşəndə bax görsünüz rəngi tündləşir. Bu deməkdir ki, işçi sahədən aşağıdadır. Amma konus vasitəsində basılı saxlayıb düz səhətdə saxlamaq olur ayı. Ya saxladı uşaqlar. Sonra seçilmiş bir vəziyyətdə, bax seçirəm, gəlirəm burada dublikatın yaradıram. Necə etdiyi onu deyirəm uşaqlar. Dublikatın yaratdım, klaviatura ilə işləyənləri deyirəm uşaqlar. Klaviaturanın sağa doğru oxdan azca çıxa bilərlər, yəni hərəkət edirəm azca çıxa bilərlər. Amma telefonda işləyənlər və ya digər belə içərisindən basılı saxlayıb uşaqlar nisbətən önə çəkə bilərik. Bax, bir dəqiqə nisbətən. Bax, çəkili, nisbətən kənara çək. Çəkdik. Sonra həmin hissəni uşaqlar, gəlirəm, hol eləyirəm. Bir dəqiqə göstərim uşaqlar. Demək, ayımı gətirirəm. Mən holu əvvəlcə gətirdim səhifəyə. Sonra uşaqlar, bax, bu yuxarıda olan ox var ya, konusunu aldıq. Həmin ox vasitəsilə bucağını dəyişirəm, 90 dərəcəyə sol tərəfə fırladıram. 90 dərəcənin üstündə olanda saxlayıram. Saxladım. Başındakı konus vasitəsilə nisbətən səhvdə çıxardıram və yaxud da ki, klaviaturadakı D düyməsi vasitəsilə. Sonra gedirəm, dublikatını çıxardıram. Dublikatın üzərindən vururam. Gəlirəm uşaqlar, sağa doğru ox var, həmin sağa doğru oxla və yaxud da ki, telefonda işləyənlər qarşıdakı qara nöqtədən nisbətən kənara çəkməklə çıxartmaq olur. Çıxartdığım hissəni gəlirəm uşaqlar, yuxarıda rəng hissənin yanında hol düyməsi var. Hol edirəm. Hol etdim. Hol edəndən sonra birlikdə qruplaşdırıram. Hol edirəm, sonra gəlirəm, qruplaşdırıram. Hol edib qrup. Artıq ay formasına salındı. Gördünüz uşaqlar, istəsək indi ölçüsündə, qalınlığında dəyişdi edə bilərik. Yəni, ensiz, nazik, yəni bu formaya sala bilərik. Yəni, ay formasına salmağın yolu budur. Başa düşdünüz uşaqlar. Mənim alınmadı, niyə məndə, məllimə? Niyə alınmadı? Mən 90 dərəcə çöndərdim müəllimə. Aha. Sonra onu müəllimə. Məmmular, hə, burdan müəllim onu bir dəfə də çıxartdıq. Sonra müəllim onu yandı, boz eləyirsən və rəngini boz aldısan. Bol eləyirsən, bən, bol eləyirsən. Mən bir dəmə buna baxayım, baxayım. Mən bunu vurub, burdan müəllim, bunu götürürük. Aha. İçindən bir dəmə yandı.
Sonra bunu isə müəllimə çox kənara çəkməklə. Ayxan çox kənara çəkmirsən. Ona görə alınmır da çox kənara çəkməklə. İçərisindən azca çıxart, azca. Klaviatura da işləyirsənsə klaviaturanı sağa doğru oxu ilə azca çıxart. Hə, sən çox çıxartmısan da oğlum. Biraz içərisinə sal, içərisinə, içərisinə doğru sal. İçərisinə doğru sal. Biraz kiçilt. Biraz onu kiçilt. Ayxan biraz da onu kiçilt. İçərisindəkinin ölçüsü. Ay sağ ol, kiçilt. Aha, kiçilt. Ha, birlikte gruplaştır. Biraz ön, hə, qalınlığın qalınlığı, hə, aha. İndi, yo, sən tərpədirsən, Ayxan, sən tərpətdin ol. Duplikat qaldı kənarda, sən duplikat onun içərisində olmalıdır, Ayxan. Ayxan, onun içərisində olmalıdır, Ayxan. Mənə gruplaşdırmaq üçün necə eləyirəm, ona? Sonra seçəcəkdir, gruplaşdıracaq, grup düyməsinə vurub, gruplaşacaqdır. Gruplaşmayı bir də göstərəm. Ayxan düzgün eləmədin. Ayxan düzgün yerləşdirmirsən sən. Buna görə sən içərisində oyuq yaradırsan. İçərisində oyuq açırsan. Bir daha göstərirəm uşaqlar, bir daha göstərirəm. Baxın ayı gətirdim. Gətirdim səthə. Sonra ölçünü düz bucaq formasına salmaq üçün baş hissəsindəki oxdan fırladıram. Baş hissəsindəki ox var, bax yuxarıdakı ox. Baxın uşaqlar. Orada F yatırdı mənim. Orada F yatırdı mənim var. Mənim orada mənim var ay mənim ay. Hələ ikinci mənim orada F yatırdı var. Ay formasına saldım uşaqlar. Saldım sonra gedirəm onun duplikatını çıxardım. Duplikatını çıxartdım. Duplikatını çıxartdım. Uşaqlar imkan verir. Duplikatını çıxartdım. Sonra içərisindən azca önə çəkirəm. Çox çıxartmıram. Bax mən gördünüz azca önə çəkdim. Çəkdim. Çəkəndən sonra gəlirəm elə heç toxunmadan gəlirəm hold düyməsinin üstünə vururam. Hold etdim. Edəndən sonra birlikdə elə qruplaşdırıram. Bax, qruplaşdırmaqdan tələdə yuxarıda lampa yuxarıda. Lampa şəhəsinin yanında qrup əmrini seçirəm. Oldu ay. Yenə. Çox sağ olun, mənə. Mən sizin şey alınmadı burada. Siz dedikdən şeylərdim. Mən bu alınmadı. Bir dəqiqə zəhmət olmasın, mikrofonları bağlayın. Mikrofonları bağlayın uşaqlar. Zəhmət olmasın, mikrofonları söndürün. Mikrofonları söndürün. Mən bilmirəm kimin sualına qulaq asıram. Mikrofonları söndürün. Bir-bir sualınızı verin. Mən 3 dəfə təkrar göstərdim uşaqlar. 3 dəfə təkrar göstərdim. Daha nə qədər göstərim? Bayaq gördüm Ayxan elədiyi səhv göstərdi. Duplikatı çıxardan sonra kənara çəkib aparırsınız. Aparmayın. Duplikatın içərisindən azca çıxardın. Azca çıxartdınız. Sonra elə o vəziyyətdə gedin hol edin. Hol etdiniz. Sonra birlikdə seçin, gəlin. Müəllimə alındı, müəllimə, deyə müəllimə. Alınacaq uşaqlar. Deyə müəllimə. Günah müəllimə. Ay sağ ol, ay sağ ol. Alındı, uşaqlar alınacaqdır. İşləmək lazımdır. Biraz telefonda işləyənlər yenə deyirəm. Biraz əziyyət çəkəcəklər, amma alınacaqdır. İndi keçək Ulduzu. Ulduzu da göstərim mən artıq. Mən fiyat edirəm. Mən burada fiyat edirəm. Mənim orada atakmaq olur. Mənim orada atdım. Harada? Fiyatür edilmə. F, E, A, T, U, R, E, D. Fiyatür. Aha, buradan. Aha, buradan. Ola bilər, figurların içərisində ola bilər. Ən birinci mənə. Mənə deyəm, mənə gəldi. S, V, G, R. Bəli, mənə o da yaxşıyır. Mənə mən onu çəkdim. Aya oxşuyur, amma tam oxşamır uşaqlar. Bizim yaratdığımız ay daha yaxşı, amma olar. Amma tam aya oxşamır uşaqlar. Mən qaydım, indi ulduzu sizə göstərim. Göstərirəm, göstərirəm qızım, göstərirəm. Ulduzu göstərmək üçün yenə basic shapes deyə əmrini seçdiyi uşaqlar. Baxın, burada ikinci. Siz hansı ulduzu götürürsünüz, ona görə alınmır. Siz götürürsünüz bu ulduzu, bu 5. Bunu bucağını artırmaq olmur. Bunun üçün seçməli baxırsınızlar. Bu ulduzu seçirsiniz, mavi rəngli olanınızı. Seçdiniz uşaqlar. Mən indi ən yaxşısı işçi sahəmi gətirib köməkçi uşaqlar. Bir şeyin səthinə tam yerləşdirmək istəyirəmsə, ən yaxşı yolu işçi sahəni gətirməkdir, köməkçi sahəni. Köməkçi lövhəni. Köməkçi lövhəni gətirirəm uşaqlar. Bax, tam səthinə yerləşdirirəm. Ayın yanına. Yerləşdirdim. Sonra gedirəm, həmin ulduzumu gətirirəm. Baxın, əlimə bir də diqqətlə baxın uşaqlar. Bir saatdır biz hələ bayrağın üzərindəyik. Mən növbəti işləri də göstərməyəm. Ulduzumuzu seçirəm. Gətirirəm. Səthinə yerləşdirirəm. Baxın uşaqlar, ayın yanına yerləşdirdim. Yerləşdirdim uşaqlar. Ay səthinə yerləşdirən zaman, bir dəqiqə bunu vurum. Burada etdim, burada bucaqlar niyə alınmadı? Əslində burada bucaqlar açılmalı idi. Ayın səthinə. O zaman uşaqlar, mən bu cür edeyim, bu formada etmeyeyim. Müəllimə,
Yani, ulduzun üstüne basandı, orada elə bir şey, rəngin biraz sonda yuxarıda, orada üç bıçaq var, onu basandı. Yani orada ben 5 saniye. Yok, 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 yok. Köməkçi lövhə gələn zaman gəlmədi, köməkçi lövhəni o zaman gətirmirəm, bir saniyə köməkçi lövhəni silirəm. Köməkçi lövhəni. Aha, bir dəqiq, ulduzu gətirirəm, sətimi gətirdim uşaqlar, səti gətirdim, ulduzu gəlin düzəldi. Ulduzu düzəldən zaman uşaqlar, ulduzu seçirəm. Yani aslında burada uşaqlar her zaman açılırdı ulduz gelen zaman. Ulduz getiren... Yani baksan orada shape sözü var ya shape. Ulduza basın. Gördüm. Gördüm, gördüm uşaqlar. Gördüm uşaqlar, gördüm. Hemişe karşısında olurdu, indi yuxarıya qayır. Hemişe karşısında olurdu. Bizde hemişe mən eləyən zaman karşısında olurdu. Köməkçi lövhəmi gətirəyim uşaqlar. Yerləşdirəyim o zaman. Ulduzumu gətirəyim. Ulduzumu gətirəyim. Gətirdim uşaqlar. Yerləşdirdim. Ölçü sözsüz ki böyükdü hələ. Baxın uşaqlar. Bu zaman məndə əvvəl açılmadı nəsə, indi açıldı ama. Bax bu pəncərə açılmalıdı. Point, radius, inner. Bax bu həmin hissə. Bu point hissəyə baxın, qabağına 5 yazılıbdır. Mən point hissənin qabağındakı 5-ə toxunuram uşaqlar. 5-i silirəm, 8 yazıram. Artıq ulduzum olacaq 8 gülşəli. Baxın, oldu 8 gülşəli. Yəni aydın gördünüzmü uşaqlar? Deməli fiquruna inirəm, bir də göstərəm. Fiquru gətirdim, yerləşdirdim. Yerləşdirən kimi uşaqlar bu düymə açılacaqdır. Point, radius, bu düyüm açılacak. Point hissənin üstündən vurlasınız. Lap yuxarıda 5 rəqəmi var. Baxın, görürsünüz 5 rəqəmi. 5 rəqəmi üstündə bir dəfə toxunun. 5-i silin, yazın 8. 5-i silin, yazın 8. 8 yazan zaman toxunun kənarda, baxın, ulduzunuz olacaq 8 gülşəli. Yəni, bu qədər asandır. Sildiz, getdi. İndi bu, indi istəyirəm bu ulduzumu uşaqlar. Baxırsınız, ulduz qabarıqdır da, önə çıxıbdır. Elə olmalı deyil. Ulduzun üstündə bir dəfə toxunum uşaqlar. Mərkəz nöqtəsindəki oxdan daxilə doğru çəkin uşaqlar. Biraz o qabarıqlığı itirək. Aha, çox qabarıq olmasın. Bir dəqiqə baxım, görüm, indi xoş ölçüsü necə. Aha. Biraz. Mən necə qaldıra bilərəm, mənim belə düz olsun. Düz olsun, yəni bayrağımız üstündə düz olsun. Bəli. Mən görmədim, mən necə elədim. Mən köməkçi lövhəni ona görə əvvəlcədən köməkçi lövhəni gətdim, yerləşdim ki, bayrağımı düz səthinə gətirim. O zaman düz səthinə gələcək. Birinci köməkçi lövhəni, bax bu lövhəni gətir bayrağın səthinə. Sonra ulduzu gətir onun səthinə yerləşdir. O zaman düz gələcək. İndi bayrağımın həmin ulduzunda biraz, ulduzumun biraz ölçüsülərində dəyişiklik edim. Biraz ölçülərini kiçildim, çünki çox böyükdür. Mənim alınır. Alınır, uşaqlar alınır. Sonra kiçildim, biraz ulduzumu, biraz ayıma yaxın gətirim. Ayıma yaxın gətirim, ay hissəsini yaxın gətirim. Ölçülərini dəyişirəm, uşaqlar. Dəyişmək artıq, belə deyək də, sizin işiniz. Özünüz, yəni nə qədər, nə təhsilsə dəyişir. Sadəcə mən sizə göstərdim ki, 5 gülşəlini, 8 gülşəl etməyiniz üçün biz mavi ulduzu gətirməliyik və qarşıdakı mavi ulduz gələndə, seçili vəziyyətdə olanda qabağında point açılır. Bax, belə bir pəncərə açılır. Pointsin qarşıdakı 5 rəqəmini 8 yazsanız 8 gülşəli ulduz olacaq. Və ulduzumu sonra uşaqlar seçirəm, təzədən seçirəm, rəngini dəyişirəm, gələrəm rəng hissəsinə vururam, gəlirəm ağ rəng, rəngsiz edirəm və ulduzum oldu rəng. Və sonra köməkçi lövhənin üstünə toxunuram. Gəlirəm, boş sahədə vururam, itir və olur bayrağım hazır. Yəni, aydın oldu mu? Yəqin ki, aydın oldu. Mən baxaram. Aha, sonra birlikdə uşaqlar, hamısı, ən sonda hamısını birlikdə qrup, ən sonda hamısını birlikdə qruplaşdırıram. Qruplaşdırmaq üzrə yuxarıda qrup əmrini seçirəm, qruplaşdır. Yenə rəngləri hamısı bir rəngə boyanacaqsa, multikoloru seçərik. Artıq bizdə multikoloru seçilidir də olmayacaqdır. Yəni, oldu bizim bayrağımız hazır. Görsün uşaqlar, birlikdə hərəkət edir. Daha artıq bir-birlərindən ayrılır. Məndə də qruplaşdı. Aha. Keçdi uşaqlar. İndi bir dənə körpümüzü yaradaq sizlə. Körpünü necə yaradacaq? Körpünü yaradaq sizlə. Məlim, məndə o rəngləri dəyişmək olur deyə türk bayrağı elədim. Necə? Məlim, məndə o bayrağın, yəni hər üç rəngin dəyişmək olmur, telefonla işləyirəm. Ona görə də türk bayrağını elədim mən. Niyə dəyişmək olmur ki, qızım? Üç dənə kubu gətir, rəngləri, rəng yoxdur, rəng dəyişmək yoxdur, kubların rəngi dəyişmək. Məlim, burada şey gəlir, amma üstündə export yazılır. Yəni, onu da basanda başqa bir şey gəlir. Yəni, kopyalanır, alınmır. Mən bir az telefon öyrəşdirəm, belə çətin olur. Onu görür, çox yaraqını. Hamısının daha rahatdır, ola bilər. Gələydi bir dənə körpü modeli yaratmağa göstərdim sizə uşaqlar. Körpü modeli yaratmaqdan ötəri bizi götürəcək bir dənə kub. Kubu götürdük, gətdik səthimizə, işçi sahəmizin səthinə. Və
Bəzi uşaqlarımız artıq iş görüblər, bunları bacarırlar və müəyyən bir ölçüyə salaq, mən kiçik bir model yaradacağım uşaqlar. Müəyyən bir ölçüyə saldırıq körpünü, yəni müəyyən bir körpü formasına salaq, yəni müəyyən bir uzunluqda, hündürlükdə götürək. Seçək, sonra bayrağımızı səthə gətirərik. Bayrağımız olur. Sonra gəlirəm uşaqlar, neyin edirik? Gəlirik, Land Rover götürürük uşaqlar, körpü düzəldirik. Məsələn, Xudafərin körpüsünü düzəldirik. Land Rover götürürük. Bir də uşaqlar, bunu deyim sizə, işçi sahəmiz hal-hazırda 200, yəni 200, belə deyək də, burada olan kvadratların sayı 200-ə bərabərdir. Bunun dəyişmək olur. İşçi sahəni istəyirsənizə böyük bir sahə. Onu göstərim uşaqlar. Baxın uşaqlar, aşağıya da baxın. Burada aşağıda bir deyək, məndə zapis gedir. Bax, burada aşağıda uşaqlar, edit düyməsi var. Görürsünüz, edit. Edit grid. Aha, onu buranda uşaqlar. Bax, burada edit gridi buranda. Aşağıda 200 yazılıb. Hal-hazırda bizim işlədiyimiz işçi sahə 200-dir. Onun üzərinə toxurub, onu 400 eləyib, daha böyük eləyə bilərsiniz. Böyük işlər görək. 200-2-0. Aha, indi onu görək, mən 400 elədim, daha böyük elədim. Və gördün uşaqlar, sahə böyüdü, böyük oldu. Mən istəyirəm ki, böyük sahə neçdi. Onu etməkdən deyir, aşağıda edit gridlə toxunun. 200 eləyin, 400. Sonra gəlir uşaqlar, həmin o Land Rover seçmişdim. Mən istəyirəm ki, Xudafərin körpüsünü yaradam. Aşağıda o boşluqları yaratmaqdan istəyirəmsə. Gəlirəm həmin o Land Rover-dan bir neçə yerə yerləşdirəcəm ki, həmin hissəni sonra uşaqlar vol eləyib kəsəcəm. Həmin hissələr uşaqlar necə hol etmək lazım, necə qruplaşdırmaq lazım, onu da bir daha göstərəcəm. Bir də uşaqlar, baxın, bir dənə yadıma düşmüşkən onu da deyim. Baxın, bu Land Rover-ı gətirəndə görürsünüz, səthində bir nahamarlıq var. Bax, görürsünüz, belə səthində belə cizgilər var. Ona ortadan götürmək istəyirsiniz uşaqlar. Bax, burada radius 0-dır, radius bu heç. Step hissəsinə baxın. Onun üzərində dayanıbdır. Bu step hissəni axıra qədər çəksəm mən, deyək, çəkim step hissəni axıra qədər. Deyək, mən o step hissəni axıra qədər, onu axıra qədər çəksəm, səthə hamarlıq. Bunu fincan zat hazırlayanda etmişik uşaqlar sizlə. Çünki əgər bir figurun səthində nahamarlıq varsa, baxın. Bəli, müəllim. Müəllim, siz deyə bilərəm. Bəli, buyur, buyur. Siz də sizə bayraq göndərim. Mən də eləmişdim. Siz, mən o bayrağın titrəməsini düzəldəməmişdim. Baxdım, öyrəndim. Hə, laf gözəl. Seçək uşaqlar. Həmin bu körpünün aşağı hissəsində, həmin o düz bucaqlımızın aşağı hissəsində həmin bu Land Rover yerləşəcək. Çünki körpünün aşağısında istəyirik ki, Xudafərin körpüsü kimi yaradaq, Xudafərin körpüsü kimi aşağısını kəsək. O zaman uşaqlar, həmin o hansı kimi Land Rover gətirmişdim uşaqlar, onu gətirirəm, onu seçirəm. Birinci seçəndən sonra uşaqlar, onu eləyirəm hol. Hol etmək, yəni rəngsiz etmək, boşluq etmək deməkdir. Yəni boş figur formasına salmaq deməkdir. Bizim burada iki dənə hazır boş figurumuz var. Biri silindirdir uşaqlar, biri də konusdur, biri kubdur, biri də silindirdir. İndi, amma digər figurların boş figuru yoxdur. Ona görə də mən hansı figuru gətirirəmsə, həmin figur formasında kəsik yaratmaq. Mənim şeyimə baxın, körpümə. Uşaqlar, sonda baxaram da, indi iş görürəm mən. Deməli, həmin o Land Rover-ı gətirdim uşaqlar. Seçili vəziyyətdə olanda getdim, hol etdim. Hol etdim ki, rəngsiz şəffaflaşdırdım. Şəffaflaşdırıb gətirirəm həmin o düz bucaqlımın içərisində yerləşdirirəm. O yaratdığım düz körpü içərisində. Yaratdığım düz bucaqlının içərisində yerləşdirirəm. Yerləşdirdim uşaqlar. Sonra eyni həmin figurun dublikatını yaradıram. Çünki istəmirəm həmin figurdan. Aha. Eyni istəmirəm həmin figurdan. Gedəm hər dəfə hol eləyəm. Bir dənəsini hol elədim. Gedirəm həmin figurdan dublikatını yaradıram. Çəkirəm, içindən kənara təkirəm. Biraz aralda yerləşdirəm. Yenə dublikatını yaradıram. Üç dənə elətməsiniz. Yəni, hər dəfə əziyyət olmasın. Uşaqlar, hər dəfə gedib Land Rover-ı gətirə bilərsiniz. Şəffaflaşdıra bilərsiniz. Hol edə bilərsiniz. Yerə, o sizin biraz vaxtınızı aparacaq. Amma bir dəfə şəffaflaşdırdın, yerləşdirdin. Sonra dublikatını çıxar. İçərisindəki nöqtədən tut, dart kənara və yaxud da ki, klaviatronda olan sağa doğru oxla, çək kənara, istədiyin yerə yerləşdir, həmin məsafədə yerləşdir. Üç yerdə yerləşdirsən körpündə, dörd yerdə yerləşdirsən, o sənin indi körpündə yaradacağın işlə bağlıdır. Tutaq ki, üç yerdə yaradıram, ya dörd yerdə yaradıram, dörd yerdə tutaq ki, körpündə dörd yerdə yaradıram. Yaratdım, amma görsünüz uşaqlar, içi hol vəziyyət. Hol niyə edirəm uşaqlar? Çünki həmin içini şəffaflaşdırıram ki, mən həmin hissədə dəlik yaratmaq istəyirəm. İstəyirəm ki, həmin hissə boşluq olsa, Xudafərin körpüsünün aşağı hissəsi boşdur, boşluq yaratmaq istəyirəm. Və bayrağımızı sonra gətirərik uşaqlar səhvdə, bayrağı birlikdə qruplaşdırıram. Birlikdə qruplaşdırıram. Qruplaşdıraq uşaqlar. Qruplaşdırmaqdan da seçirəm birgə. Gedirəm qrup işarəsinin üstünə vuraq, qruplaşdır.
Və baxın uşaqlar, artıq körpümüzü yaratdıq. Çətin olmadı uşaqlar. Xeyr, mən çox asan deydim. Hə, çox asan. Yarım dairəni mənmə. Mən də yarım dairə ilə də etmək olar. Biraz gecə girmişəm. Mən burada necə girə bilərəm? Qalanını baxdım, sizə öyrəndim. Sadəcə burada necə girə bilərəm siz elədiyiniz yerə? Hara qızım? Biz artıq... Mən Tinkercad'da Kızım tinkercad.com yazdık, daxil olduk, qeydiyyatdan keçdik və sonra göstərdik. Biz bayağı, mən qeydiyyatdan keçməyə bayağı örgü edərkən sən qulaq asmadın kızım Sülhiyə? Mən biraz gec qalxıldım da ona görə. Artıq qoç çıxanda göstərərəm, artıq işimizi görürüm, bitirəyim, çıxanda göstərərəm necə daxil olduq. Aha, körpümüz hazır. İndi bir dənə bayrağımızı hər hansı bir düz bıçaqlıdan və yaxud da ki silindirdən bir dənə belə deyək, qrup yerləşdirə bilərik, elə deyilmi? Bunu ensizləşdirək uşaqlar, ensiz formu çubuq formasına salaq, biraz baş hissəsindən çəkək, hündürləşdirək və gedək. İndi uşaqlar, istəyirəm ki, bax belə deyək. İstəyirəm ki, həmin bayrağını müxtəlif cür yerləşdirmək olar uşaqlar. Bax, belə çəkib də gətirib körpün üzərinə yerləşdirib, bayrağı da onun səthinə də gətirə bilərəm. Və yaxud da ki, uşaqlar, bayaq kimi çubuğu gətirərəm, gedib workplay-nin köməkçi lövhəni gətirərəm, düz səthinə də yerləşdirə bilərəm. Yəni, bunu müxtəlif cür edə bilərik. Yəni, özümüz səthinə də yerləşdirə bilərik. Gətirirəm, sonra bayrağımı da gətirirəm, həmin səthin çubuğun səthinə yerləşdirirəm. Mən sonra yox elədim ki, mənim, yox elədim? O, workplay-ni? Bəli, mənim. Oğlum, bir dəfə git tərzlənən bir dəfə workplay-nin üstünə toxun, gəl ağ sahəyə toxun, ağ bir dənə sahəyə toxun, onu da itəcək. Mətlə dəyirəm, mənim, yaratmışsa, mənim, 4 dənə dairə, çıqqı-çıqqı dairə, mənim, yarım dairə. Aha. Mənim, onu zələdim, mənim, internet getdi, görə bilmədim, mənim. Bir daha göstərərəm. Məlim, məndə alın, bunu da bayrağı qoyuram məndə. Aha, lap gözəl. Uşaqlar, biraz səbirlə işləsəz, bir də diqqətli olsanız, ələ diqqətlə fikir versəz, o zaman alınacaqdır. Yəni, bu işdə özünüz də biraz səbirli, diqqətli olmalısınız. Bir dəqiqə, mən bayrağa biraz görünüş verək, uşaqlar. Baxaq, indi bayrağımıza görə bayrağımız, sonra figurumuza müxtəlif tərəfdən baxaq. Bayrağımız biraz çubuqdan aralıdır, ona görə biraz nisbətən yaxınlaşdırarıq. Ox vasitəsini uşaqlar, klaviyaturamız olan ox vasitəsini yaxınlaşdıra bilərik. Baxaq, görək bir dəqiqə indi görünüş tamdırmı? Tamdır, sadəcə çubuğumuz biraz qalındı, amma vaxtımız getməsində artıq qalınlaşdırmanı, bu hissələri etmirəm uşaqlar, çünki vaxtımız çox gedir. Vaxtımız çox getməsində, yəni bu hissələri etmirəm artıq. Yəni bu hissələr özümüz klaviatura ilə işləyəcəyimiz hissələrdir, yəni bunları özünüz önə, irəli çəkə bilərsiniz. Mən göstərə bilərsən, mən onu kəsdəcəm, mən o içində. Onu bir də göstərək, istəyirəm. Göstərəcəm, bir saniyə, bu bayrağı da tam yerləşdirəm, birlikdə qruplaşdırırım uşaqlar. Göstərəcəm. Baxaq indi bir dənə körpümüzə, baxın uşaqlar, hər tərəfdən baxırıq, bayraq körpümüzün üzərinə sancılıb, tam oturub, bayrağımız... İndi uşaqlar, körpümüzün rəngi ilə dəyişə bilərik uşaqlar, körpümüzün rəngi qırmızı yox, biz məsələn, boz rəngi etmək istəyirsə uşaqlar, seçirəm körpünür, gəlirəm rəng hissəsinə. Seçirəm, məsələn, boz bir rəngi, körpümüzü etdim boz rəngdə və indi birlikdə qruplaşdırıram uşaqlar. Seçirəm, birlikdə qruplaşdırıram, gəlirəm qrup dəmirəsə seçirəm, artıq qruplaşdı. Qruplaşan zaman eyni rəngə boyanarsa əgər, buradan vurarsınız, multikaloru seçərsiniz, o zaman multikaloru seçən zaman aşağıda multikalorun qabanda pəncərəni aktiv edən zaman rəng, artıq hər kəs, hər biri
modeliniz öz rənginə boyanacaq. Bayaq yoldaşımız soruşdu ki, necə ki, körpü gətirir? Kubu gətirdin oğlum. Kubu gətirəndən sonra Range Rover vardı. Bax, vur, buyurun. Range Rover'ı gətirdik. Həmin o düz bucaqlının aşağı hissəsini biraz ölçülərini dəyişdik. Məsələn, qalınlığını dəyişdik. Belə etdik. Məsələn, bir dənə düz bucaqlı gətirmişdik. Sonra gəldik həmin burnu bu hol etdik fiquru. Bax, həmin o fiquru hol etdik, yerləşdirdik düz bucaqlığımızın içərisinə. Bax, ayrı bir belə içərisinə yerləşdirdik. Elə. İndi mən uzunluğunu dəyişmirəm. Kim isə sualı verir. Yerləşdirdim. Yerləşdirəndən sonra bu hol elədiyim fiqurdan artıq təmiz nətər yerləşdirdim. Yerləşdirəndən sonra getdim dublikatını çıxartdım, biraz kənara çəkdim, biraz aralda yerləşdirdim. Sonra bir dənə də burada dublikatını çıxartdım, kənarda yerləşdirdim, getdim bu bulik içərisinə yerləşdirdim, ara-ara verdim də, yəni müəyyən bir məsafədən bir. Sonra birlikdə qruplaşdırdım, orada artıq fiqurum körpü. Aydın oldu? Bəli, müəllim, çox sağ olun. Yəni düz bucaqlını götür oğlum. Bax bu kubunu götür, düz bucaqlı formasına sal, müəyyən bir. Bəli, müəllim, sağ olun. Aha. Ben Rover'ı götürür, ölçün dəyiş. Nə formada məsələn belə deyək də, içərisində o dəliklər açmaq istəyirsənsə. Birinci hol et, seçdiyin həmin o Range Rover'ı hol et. Sonra get dublikatını yarat, içərisindən çək, biraz aralıda yerləşdir. Biraz ara-ara verərək yerləşdir. Sonra qruplaşdır, artıq sənin körpün hazır. Bu da bizim oldu, xudafərin körpümüz. İstəyirik ki, bayaq yoldaşlarımızdan sual verdik ki, müəllim, yuxarıdakı bunlar nədir? Bunlar uşaqların legolarla görüşüdür. Bu hal-hazırda biz elətdiyimiz 3D dizayndır. Yanında var uşaqlar bloklarla görüşür. Mən də bunu vururam üzərinə. Üzərinə vuranda uşaqlar bloklarla müxtəlif cür görüşü var. Birinci görüşdə bu formada görsənir. Yaxşı görsənmir. İkinci görüşdə də göstərəcəm uşaqlar. Bu formada görsənir. O da tam yaxşı deyil. Amma üçüncü görüşünə baxsanız nisbətən daha yaxşıdır. Baxın uşaqlar, üçüncü görüşdə bax bu formada görüşdür. Bu bloklarla yığışır. Həmin hazırladığımız işi sonda bloklarla da bax göstərə bilərsiniz. Həmin o çəkiç hissəsindən üstünə toxunub, birincinin yox, ikincinin yox, üçüncün üzərinə vuranda, siz istəyən ki, bax üçüncün üzərinə vuranda nisbətən sizin hazırladığınız fiqurun bloklarla görünüşünü göstərsə ki, bax bloklarla bu formada görsənir. Aydın oldu? Məhəmmət yerində qayıda bilərik, müəllim. Bəli, müəllim. Qruplaşdırdım, sizinki kimi alınmadı. Hə, burada artıq bir dənə də yoldaşımıza, mən elə gəlir ki, Tinkercad-da vaxtımız çox getdi. Yəni, bir az uşaqlar, baxın, bu da bizim oldu, bax, bunu da bloklarla görünüşüb. Həmin o siyə keçib bloklarla görünüşüb. Göndərmək üçün də istəyəndə göstərim uşaqlar, çünki təkrar o siyə qayıtmayayım. Əgər mən bu işim yenidən qayıdıb 3D dizayn forması istəyirəmsə, gələcəm bu hissənin üzərinə, artıq 3D dizayn forması olacaq. Mən istəyirəmsə bunu kiməsə göndərim. Qarşıdakı, baxın, bu mənim profilimin yanında bir üstə gələ işarəsi var. Üstə gələ işarəsi üstə toxunur. Sonra yazılanır generate new link. O hissənin üstünə vurub. Copy link əmrinin üstünə vurun. Düzgün linki mənə göndərmiş olun. Link kopyalandı. Link kopyalandı. Buradan gəlirəm, məsələn, mən keçirəm WhatsApp-a. Tuta ki, mən kompüterimə WhatsApp yükləmişəmsə, keçirəm kompüterə. Kompüterə keçirəm, tuta ki, şagirdlərimizdən tuta ki, birinə və yaxud da ki, kiməsə, məsələn, həmin o hissəni göndərməkdən ötəri sağ düyməni vururam, müstavit əmrini seçirəm və göndərirəm. Və mənim həmin işimə təzədən gedirəm, orada baxıram, görürüm, necə görsənir. O zaman düzgün link formasına göndərəndə mən baxa bilirəm. Düzgün link formasına göndərməyəndə mən baxa bilmirəm. Bax, artıq mən buna düzgün link formasına göndərdim deyə baxış edə bilirəm. Siz də düzgün göndərin, uşaqlar. Bax, yenə göstərirəm. Plus şərhsinə toxunun. Sonra copy link əmrini seçin. Seçdiniz. Sonra generate new link. Həmin o əmri seçdiniz. Yox, seçmək lazım deyil. Copy link etdiniz. Həmindən sonra başqa şey keçəcəyik. Bəli, keçəcəm. İmkan uşaqlarınız biraz suallarınız azalsa mən keçəcəm. Biz hər kəs eyni vaxtda qoşulmur uşaqlar. Fərqli-fərqli vaxtlarda qoşulursunuz. Suallarınızı fərqli-fərqli verirsiniz. O zaman mən eyni bir şeyi dəfələrlə deməli oluram, dəfələrlə. Mən elə gəldi bura qədər kifayətdir uşaqlar. Bir də yoldaşımıza Tinkercad-a əvvəl necə girəcək onu da göstərim. Tinkercad-a əvvəl necə girməyini göstərməkdən ötəri uşaqlar bir daha göstərirəm. Keçirəm plus şərhində yazıram tinkercad.com. O Silviyə qızım idi dəsən sual verən. Zəhmət olmasa Silviyə bir dənə diqqətlə bax. Tinkercad.com. Bax bu linki götür tinkercad.com. Vurdun, daxil oldun. Enter etdin, daxil oldun. Daxil olan zaman qeydiyyatdan keçməmisənsə sənin qarşına başqa bir pəncərə çıxacaqdır. O pəncərənin üzərində bax belə bir pəncərə çıxacaq yəqin ki sənin qarşına. Belə bir pəncərə çıxacaq. O zaman kənarda indi qoşul əmri var. Həmin o indi qoşul lap yuxarıda sağ küncdə. Ona vurdum. Şəxsi hesab yarat. Ona vurdum. Sonra Google daxil ol. Google işarəsi. Onun üstünə vurdum. Artıq hesaba, səndən hesab istəyəcək. Yəqin ki, hər telefonun hesabı var.
Həmin o hesabı açığını göstərəcəm. Açılan pəncərədə hesabını seç. Artıq Google Tinkercad-a daxil oldun. Yəqin ki, işləmək qaydasına da bizlə bərabər baxdın. Çox sağ olun. Buyur. Yaranan hissədə də yeni dizayn yarat. Yeni dizayn yarat sözü üstünə vur. New design. Onun üstünə vur. Başda işini yaratmağa. Bu qədər. İndi mən keçirəm uşaqlar. Bir daha da sizə floor planerə girişi göstərim. Floor planerə işləmək asandır. Sadəcə girişi göstərim ki, necə işləyəsiniz. Harada. Onun üçün uşaqlar Google, yenə də Google browserdə yazasınız. Floor. Bütün bunların linklərini de yazdır uşaqlar. Bunların hamısı sizə göstərmişdir. Var. Floor planer nöqtə 3D və ya 2D. Bunun üzərinə vurduğunuz uşaqlar. Buran zaman belə bir pəncərə açılacaq. Təzə qeydiyyatdan keçənlər pulsuz qeydiyyatdan keç var. Bax, aşağıda hal-hazırda görsənir. Görürsünüz mü uşaqlar? Görürsünüz mü uşaqlar? Bəli, mən. Pulsuz qeydiyyatdan keçin üstündən vurduğunda. Pulsuz qeydiyyatdan keçin üstündən vurduğunuz. Sonra gəlirsiniz Google ilə. Burada da Google'dan daxil olasınız. Google'u seçirsiniz. Bir daha göstərəm. Google'u seçirsiniz. Seçdiniz Google'u. Sonra e-mailinizi seçirsiniz, e-mailinizi. Dəyə hansı, bax, Google hesabınızı. Mən seçdim Google hesabımı. Mən Google hesabımı seçdim. Seçən zaman artıq floor planerə daxil olacağım. Daxil oldum. Belə bir pəncərə qarşıma çıxacaqdır. Burada mənim hazır işlərim də var. Yeni yaradanlar grid proyekt əmrini seçəcəklər. Üstə gələ işarəsinin üstünə vuracaqlar. Proyekt 46. Proyekt 46 bu nə deməkdir uşaqlar? Yəni, yeni yaratdığım proyektə ad verirəm. Məsələn, mən ad verirəm, tutaq ki, qonaq otağı. Qonaq otağı dizayn etmək istəyirəm. Tutaq ki, yazıram qonaq otağı. Yazdım. İkinci proyektədə country, qabandakı oxa vurub, ölkəmizi seçirik, Azərbaycan. Seçdi, ay, bir saniyə, mən səhv seçdim. Azərbaycan. Seçdim, bitdi. Da burayla işim bitdi. Gəlirsən aşağıda grid proyekt var. Qalan hissələri doldurmayın. Adres lazım deyil. Gəlirsən aşağıda grid proyekt var. Deməli, qonaq otağı yazdım. Plus şəhərin üstündə grid proyekt vurdum. Proyektimə ad verdim. Nə yaradacağımsa. Azərbaycan yazdım. Sonra keçirəm grid proyektin üstündə vururam. Artıq yaratmaq üçün bir səhifə açılacaq mənə. Ev dizayn etmək üçün necə ev dizayn edə bilərəm? Ev dizayn etmək üçün... Açılsın pəncərəmiz, yüklənir. Mən onlara misal verim. Buyur. Mən burada mı necə iki mərtəbə eləyirəm mənim, hə? İki mərtəbə eləyirəm. Mən nə kitabə eləyirəm, alınmış. Orada iki mərtəbə eləyirəm. Üç dənə hissə var uşaqlar. Room, wizard, qoy bir dəvə daxil olaq. Room, birinci pəncərə var. Upload var, bu hazır işləmək üçündür. Bu isə empty plan. Empty plan üzərinə vururuq. Empty plan üzərinə vuranda uşaqlar, əgər birinci evi hazırlamaq istəyirəmsə mən, çəkic hissənin üzərinə toxunacağım. Bax, burada yuxarıda çəkic hissə görürsünüz. Həmin oradan divarını yaratmaq üçün draw room vuracağım. Gələcəm, divarını yaratdım. Çəkirəm, sol düyməni, yaxud da ki, telefon işləyənlər əllərinə basılı saxlayıb çəkirlər. Draw room, yəni divarını yaradıram. Sonra draw wall, draw surface, bu hissələrdən istifadə edir. Sonra gəlirəm, qapısını qoyuram. Qapısını qoymaq üçün place door seçirəm. Qapı modelləri gəlir. Hər hansı bir qapı modelini seçirəm, gəlirəm istədiyim bir yerdən yerləşdirirəm, yerləşdirdim. Sonra keçirəm, bu hissəni bağlayıram, keçirəm pəncərə hissəsinə. Tutaq ki, please window, please window seçdim. Necə? Mən pəncərə hissəsi. Aha, pəncərəni. Eyni pəncərədən ikisini yaratmaq istəyirəm, uşaqlar. Bir dəfə üstünə toxunanda... Belə bir dublikat, bax, birinci əmr, dublikat əmri. Ondan yaranır. Biraz kənara çəkirəm. İstəyirəm, birini burada yaradıram, birini də çəkirəm. Amma bağışlayın, mən deyək ki, problemindən çıxırsın. Bəli. Bəli, uşaqlar. Mən bağışlayın, internet problemi yenidən daxil oldum. Hə, laf yaxşı. O internet uşaqlar, normaldır, olacaqdır internet problemi. Artıq bizim evimizin qapısı, pəncərəsi hazırdır uşaqlar. İçərisində hər hansı bir əşyə qoymaq istəyirəmsə, içərisində bir əşyəni yerləşmək üçün tərəf bu stol işarəsinin üstünə keçirəm və içərisində avadanlıqlar var ki, məsələn, mən qonaq otağı yaratmaq istəyirəmsə, gəlirəm otağımı buradan, məsələn, baxın, burada living room, yəni qonaq otağı üçün əşyalar. Məsələn, mətbəx
dining room, bathroom, hansı otağı yaratmak istəyirəmsə bu otağın qarşısından həmin o adları vururam. Uşaq otağı, nə bilim, nəsə. Yəni burada mən qonaq otağı seçmişik, living room seçdiyi uşaq. Qonaq otağına aid olan əşyalara baxıram. Hansı əşya mənə lazımdırsa, mən də artıq vaxt aparmaq istəmirəm. Hansı əşya mənə lazımdırsa o əşyanı seçirəm. Tutaq ki, bir dənə bunu seçdim. Seçdiyim fiquru seçirəm, gətirirəm, yerləşdirirəm evimin hər hansı bir divarından. Yerləşdirdim. Sonra hər hansı bir, məsələn, tutaq ki, yumşaq bir mebel, hər hansı bir və yaxud da ki, nə bilim, hansısa bir fiquru seçim, məsələn, tutaq ki, divanı seçdim, gəlirəm, yerləşdirirəm, hər hansı bir hissədən yerləşdirdim. Artıq fiqurlarımı da yerləşdirdim. Mikrofonları bağlı saxlayın, inşallah, xahiş edirəm. Mikrofonlar bağlansın. Və sonra uşaqlar, müəyyən burada dam örtükləri də var. Axtarsanız uşaqlar, məsələn, burada müəyyən dam örtükləri də var ki, məsələn, evin dam örtüklərini yaratmaqdan ötürü. Burada, bax, bu hissələrdə, məsələn, döşəməsini yaratmaq istəyirəm uşaqlar. Baxın, bu divanın yanında döşəmə işarəsi var. Döşəməni seçirəm, məsələn, tutaq ki, döşəməmi bu rəng istəyirəm. Seçirəm, gətirirəm, yerə göstərirəm, vururam. Artıq döşəməm bu rəngə boyandı. İstəyirəm, divarını boyayam. O zaman döşəmə, bunun yanında fırça işarəsi görürsünüz. Fırça işarəsini üstündən vuran zaman, məsələn, müəyyən bir rəng seçirəm. Tutaq ki, müəyyən bir rəngi seçirəm. Seçdiyim uşaqlar, məsələn, buradan rənglərdən birini tutaq ki, bu rəngi seçirəm uşaqlar. Gəlirəm, bax, yaxınlaşdırıram divarıma. Yaxınlaşdıran zaman uşaqlar, görəsiniz ki, ikili ox yaranır, dairə yaranır. Biri çölünə, biri içərisinə. Çölün içərisinə qoysanız, çöl o rəngə boyanacaq. İçəriyə etsəniz, içəri o rəngə boyanacaq. Məsələn, mən içərini boyamaq istəyirəm, içəriyə toxundum. Boyanacaqdır. Çölə etsəm çölə. Yenə, məsələn, bir divarın bu hissəsini istəyirəm ki, bu rəngdə boyayım. Gəlirəm, yaxınlaşdırıram uşaqlar. Yaxınlaşdıranda iki dənə ox dairə yaranacaqdır. Birinci ikinci dairənin içərisinə toxunuram. Divarımın bir tərəfini istəyirəm bu rəngdə boyansın. Divarları boyamaqdan ötəri bu fırçadan istifadə edirəm. Döşəməni qoymaq üçün bundan istifadə edirəm. Əşyaları qoymaqdan ötəri